Cəlilabadda ənənəvi kənd təsərrüfatı sahələrindən olan yazlıq kartof əkini davam edir. Bu mövsüm 5000 hektardan artıq sahənin əkilməsi gözlənilir. Payızlıq kartof mövsümündən yüksək nəticə əldə edən fermerlər hazırda yazlıq əkinçilərinə də böyük ruh yüksəkliyi ilə başlayıblar. Onlar əkin işlərində əsasən Rusiyadan gətirilmiş Kemerov və Udasi kartof sortlarına üstünlük verirlər. Bununla yanaşı fermerlər həm də örtülü parnik şəraitində də əkini önə çəkirlər ki, bu da yazın əvvəllərində məhsulun daha erkən yığılmasına şərait yaradacaq. Faraş əkinlə yanaşı örtülü təsərrüfatlarda ötən il 4000 hektardan çox kartof əkən Cəlilabadlı fermerlər hər hektardan 230-250 sentner məhsul əldə ediblər. Əkin zamanı ənənəvi sortlarla bərabər Rusiyadan gətirilmiş soyuğa davamlı yüksək məhsuldarlığı olan kartof toxumlarından istifadə olunur. Amma 60-65 qəpiyə aldıqları kartof toxumundan əldə etdikləri məhsulun daxili bazarda satışı 25-30 qəpiyə civarında olması fermerləri sərf etmir. Bunun üçün fermerlər istixana əkininə daha çox maraq göstərirlər. Payızlıq bizə yaxşı məhsul verdi. Hava durumu ilə əlaqədar məhsulumuz bol oldu, amma qiymət bizi biraz qane eləmir, düzdür. Artım var, 5 qəpik artım var, amma yenə də qane eləmir bizi. Əsasən xarici bazarlara gedir bu məhsul. Görək qiyməti nə olacaq. Fermerlər deyir ki, aprelin axırları mayın əvvəllərində məhsulu əldə edib Rusiya bazarlarına daha yüksək qiymətə çıxarırlar. Yəni başqa vaxt açıq kartof əkirik. Hər tərəf əkdiyinə görə bol olur, satılmır, hər tərəfdə tökülüb qalır. Parnikin qiyməti qane eləyir. Amma açıq kartofun qiyməti qane eləmir. Neçə ildir yəni zərərlə işləyirik. Açıq kartofda. Amma parnikin üstünlüyü var. Doğrudur. 2018-ci il kartof əkinində qiymət biraz aşağı olsa da, hektardan məhsuldarlıq hesabına kifayət qədər qazanc əldə olunmuşdur. Rayonumuzun fermerləri kifayət qədər normal həm məhsuldarlıq hesabına, həm məhsulun keyfiyyətinə görə lazımı qədər deməli, məhsul istehsal edirlər və bundan qazanc əldə edirlər. Yüksək məhsuldarlığın əldə olunması üçün rayonun Maşlıq, Muğan, Kazımabad, Uzuntəpə, Sabirabad kəndlərində olan münbit torpaqlar seçilib və müvafiq aqrotexniki tədbirlər həyata keçirilib. Bugünədək rayonda 1300 hektardan çox sahədə kartof əkini aparılıb. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.